haqqında nə bilirsiniz? 20 yanvar Azərbaycanın ən böyük faciələrindən biri. 1990-cı ildə 19-dan 20-sinə keçən gecə rusların və erməni qoşununun Azərbaycanın paytaxtı olan Bakıya hücumu və bizim xalqın qəhrəmancasına bunların qarşısına çıxıb bunları Bakıya buraxmamaq üçün öz canlarından keçdilər. Bu da Azərbaycanın yaddaşlardan silinməyən qanlı yanvar olaraq yanvar ayının 20-si bizim yaddaşımızdadır. 20 yanvar 1990-cı ildə Sovet ordusu Azərbaycanda müstəqillik hərəkatını əzmək üçün Bakıya, Azərbaycana ilk növbədə Bakıya ordu yeridir. 100-dən çox vətəndaşımız həmin gün həlak olur. Bu bizim Azərbaycan tarixinin ən böyük şərəf qəhrəmanlıq tarixlərindən biridir, amma eyni zamanda 100-dən çox insanımızın ölümünə səbəb olan faciədir. 90-cı ildə baş vermişdi bu hadisə. 19-dan 20-sinə keçən gecə yağmurun bildiyi kimi düşmənlərimiz, düşmən Ermənistan ordusu Azərbaycanın bir torpağını işğal elədi. Yəni çox şəhid verdi. Yəni vəhşicəsinə, yəni xalqımız qətlə yetirildi. Yəni bunun nəticəsində etibarən 1992-93-cü illərdə biz torpaqlarımızı Ermənistan tapdağı altında aldıq. Hal-hazırda torpaqlarımızı 20%-dən çoxu düşmən tapdağı altındadır və dünya birliyi bu haqsızlığa həll edir. Müstəqillik dövründə başımıza gələn problemlərdən biridir. İli və harda baş verir? 25 il bundan qabaq olub. Yəni bu neçə il? Rus 25 il. Yəni bu Rus ordusunun bizim yəni azad olmağımızla bağlı, yəni bu Rus ordusunun müdaxiləsi zadı, yəni belə bir şey olub. Çox şey bilirəm və onun iştirakçısı olmuşam. Danışın da o təəssüratlarınızı. Bu ayın 19-u gecə bu məsələ başlayanda mən özüm bir şey başa onun iştirakçısı olmuşam. Çox ağır günlər idi və Azərbaycan milləti çox zulümlü gün keçirdi. Ondan sonra bu faciələr bizim başımıza gəldi. Adam indi də yadına düşəndə tükləri biz-biz olur daxır. Günlərlə, aylarla söyləmək olar bu barədə. Məsələn, həmən, oradan gördüyünüz daha faciəli, daha büyük. On səhərsi günü bu Gənclik metrosunun üstündə gördüyüm faciə hələ o qoşunlar yerlərində. O indiyənə kimi gözümün qabağındadır. Bax bugünkü o nə olurdu? Çörək mağazının qabağında əsgərlər necə cəmahatı güllə qabağına tutub oradan dağıdırdılar. 90-cı ildə bir qırğın Sovet İttifaqının çöküşü nəticəsində burada başlayan milli bir üsyanın bastırmaq üçün milli ixtişaşın nəticəsində və ya milli oyanışın nəticəsində başlayan bir üsyanı bastırmaq üçün Sovet qoşunlarının Bakıya yeridilib yeridilməsi nəticəsində olan qırğın. 20 yanvar bizim Azərbaycan xalqının qəhrəmanlıq sənəmələrindən, ən gözəl nümunələrindən biridir. Biz bu tarixi hər zaman xatırlamalıyıq və bundan sonra 100 illər boyu da mən deyə bilərəm ki, yəni heç bir xalqın tarixində bu qədər qəhrəmanlıq sənəməsi olmuş tankların, əli silahlı ordunun qabağına, əli qanlı ordunun qabağına, əli yalın çıxan ikinci bir xalq tanımıram.